Müəllif haqqında Yusif Balasaqumlu. Bir dəfə Türkiyədə mənə Qutadqu Biliyin son tərcümələrindən birini bağışlamışdılar. Mən əlimdə kitab dayandığım zaman böyük türk alimi mərhum Bahəddin Özəl əlimdəki kitabın adını soruşdu. Mən dedim, Qutadqu Bilik, xoşbəxtliyə aparan kitab. O gülümsüyüb, yox oğlum, o kitabın adı dövlət kitabıdır, dövlətnamədir. Türk dövləti, fəlsəfəsi, düşüncəsi haqqında ən böyük söz də bu kitabdır. Azərbaycanın bu kitaba ehtiyacı çoxdur. Müdrik alimin sözlərindəki həqiqəti inkar etmək mümkün deyil. Bu möhtəşəm abidənin müəllifi, Türk-İslam ədəbiyyatının ilk böyük sənətkarı Yusif Balasaqumludur. Əsərdə türklərin mənəvi tərəfi, ictimai-siyasi görüşləri öz əksini tapmışdı. Əsər Azərbaycanın xalq şairi Xəlil Rza Ulutürk tərəfindən Azərbaycan dilinə tərcümə edilmişdi.